Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Dünən sosial şəbəkələrdə Kivdifədəki qanunsuzluqlar və jurnalistlərə mənzillərin paylanması ilə bağlı başlanan cinayət işinə Prezident Administrasiyasının keçmiş şöbə müdiri Əli Həsənovun təqsirləndirilən şəxs kimi cəlb edilməsi haqda məlumat yayıldı. Prezident Administrasiyasının keçmiş şöbə müdiri Əli Həsənov sosial şəbəkələrdə yayılan məlumatlara münasibət bildirib. O, Facebookda paylaşım edərək yazıb. Start. İddia olunub ki, güya mənim Türkiyədə müalicə aldığım xəstəxana ilə əlaqə saxlanılıb və səhhətimin təyyarəyə minməyə imkan verib-vermədiyi öyrənilib. Statın sonu. İddialara görə Əli Həsənova deyilib ki, yaxın müddətdə geri dönməsi haqqında beynəlxalq axtarış elan ediləcək və qolu qandallı Azərbaycana gətiriləcək. Baş prokurorluğun mətbuat xidmətindən bu məsələ ilə bağlı jurnalistlərin sorğusuna cavab olaraq bildiriblər ki, kütləvi informasiya vasitələrinin inkişafına dövlət dəstəyi fondunun vəzifəli şəxsləri tərəfindən yol verilən qanunsuz əməllərə görə Cinayət Məcəlləsinin 179.4-cü, 308.1-ci, 308.1.2-ci və 308.2.4-cü maddələri ilə Baş Prokurorluq yanında Korrupsiya Qarşı Mübarizə Baş İdarəsində cinayət işi başlanıb. Hazırda həmin cinayət işi üzrə qanunsuz halların tam, hərtərəfli yoxlanılmaqla Təqsirli şəxslərin dairəsini müəyyənləşdirərək məsuliyyətə cəlb olunmaları istiqamətində intensiv və zəruri istintaq tədbirləri davam etdirilir. BOZ kardinal daha bir vəzifəsini itirdi. Prezident İlham Əliyevin avqustun 31-də imzaladığı sərəncam əsasən Ramiz Mehdiyev daha korrupsiyaya qarşı mübarizə üzrə komissiyaya rəhbərlik etməyəcək. Sərəncama görə prezident tərəfindən təyin olunan komissiya üzvləri qismində aşağıdakı şəxslər təyin ediliblər. Samir Nuriyev, Azərbaycan Respublikası Prezidentinin administrasiyasının rəhbəri, Fuad Ələsgərov, Azərbaycan Respublikası Prezidentinin köməkçisi, Azərbaycan Respublikası Prezident Administrasiyasının hüquq mühafizə orqanları ilə iş şöbəsinin müdiri. Gündüz Kərimov, Azərbaycan Respublikası Prezident Administrasiyasının qanunvericilik və hüquq siyasəti şöbəsinin müdiri, Azərbaycan Respublikası 1-ci vitse-prezidentinin köməkçisi. Vilayət Eyvazov, Azərbaycan Respublikasının Daxili İşlər Naziri. Əli Nağıyev, Azərbaycan Respublikası Dövlət Təhlükəsizliyi Xidmətinin rəisi. Korrupsiyaya qarşı mübarizə üzrə komissiyasının sədri, komissiyanın üzvləri arasından səs vermə yolu ilə komissiyanın növbəti iclasında seçiləcək. Komissiya 15 nəfər üzvdən ibarət tərkibdə təşkil edilir. Komissiyanın 5 üzvü Azərbaycan Respublikası Prezidenti, 5 üzvü Azərbaycan Respublikasının Milli Məclisi, 5 üzvü isə Azərbaycan Respublikasının Konstitusiya Məhkəməsi tərəfindən təyin edilir. Bugünə qədər komissiyaya Prezident Administrasiyasının keçmiş rəhbəri Ramiz Mehdiyev rəhbərlik edirdi. İşçisinə dəbdəbəli toy etməklə gündəmə gələn Vagif Mustafayevin başı dərddədir. Belə ki, rəhbərlik etdiyi Space telekanalında maliyyə yoxlamalarına başlanılıb. Artıq son bir neçə gündə ikinci dəfədir ki, telekanalda yoxlama aparılır. Bildirilir ki, telekanal rəhbəri Vagif Mustafayev hazırda bütün əlaqələrini işə salaraq bu yoxlamalardan canını az itki ilə qurtarmağa çalışır. İddia olunur ki, kanalda xeyli sayda inventar və maliyyə pozuntuları var. Azərbaycanda daha iki müxalif partiya dövlət qeydiyyatına alınıb. Bunlar Milli Cəbhə Partiyası və Real Partiyasıdır. Bu barədə məlumat verən Milli Cəbhə Partiyasının sədri deputat Rayzi Nurullayev bildirib ki, MCP-nin qeydiyyata alınması haqda sertifikat Ədliyyə Nazirliyinin müavini Toğrul Musay və Nazirliyin qeydiyyat və Notariat Baş İdarəsinin rəisi İlqar Məmmədovla keçirilən görüşdə təqdim edilib. Görüşdə həm də Real Alternativ Partiyasının rəhbərliyinə qeydiyyat sertifikatı da təqdim olunub. Bugün sosial mediada erməni əsirliyində olan Dilqəm Əsgərovun xanımının əlilliyə görə aldığı 220 manatlıq təqaüdün kəsilməsi ilə bağlı xəbərlər yayıldı. Dilqəm Əsgərovun oğlu Kürdoğlu Əsgərov Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin Şəmkir rayonda yerləşən
20 sayılı region üzrə dövlət əmək müfəttişliyində olub və oradan ona təqaüdün kəsilməsi göstərişinin Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən gəldiyini deyiblər. Məsələyə münasibət bildirən Nazirlik, Firuzə Əskərovanın əlillik sənədlərində elektron sistem tərəfindən müəyyən uyğunsuzluq aşkar edildiyini deyib, problemin aradan qaldırıldığını bildirib. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi mətbuat katibi Fazil Talıbov bildirib ki, Firuzə Əskərovanın əlillik sənədlərində elektron sistem tərəfindən müəyyən uyğunsuzluq aşkar edilib, lakin onun əyani müayinəsi nəticəsində tərtib olunan sənəd əsasında bu uyğunsuzluq aradan qaldırılıb. Firuzə Əskərovanın əlilliyi və buna görə ona pensiya ödənişi davam edir. Ümumilikdə əlillik təyinatlarının araşdırılması e-sistem tərəfindən aparılır və fərdi xarakter daşımır. Hər hansı uyğunsuzluq aşkar olunduqda, bu barədə vətəndaşa məlumat verilərək əyani müayinə nəticəsində aradan qaldırılır deyə Nazirlik nümayəndəsi bildirib. Avtobus sürücüsü işlədiyi ilə bağlı sosial şəbəkələrdə şəkli yayılan Saatlı rayonunun Yeni Novruzlu Kənd Tam Orta Məktəbinin direktoru Elnur Rızayevə müəllimlərin etik davranış qaydalarını pozduğuna görə Təhsil Naziri tərəfindən töhmət verilib. Qeyd edək ki, Elnur Rızayev məzuniyyət vaxtı Bakubas MMC-yə məxsus avtobus sükan arxasında foto çəkdirib, sosial şəbəkədə paylaşaraq sürücü işləməsi təəssüratı yaradıb. Bu da sosial şəbəkələrdə məktəb direktoru sürücü işləyir xəbərinin yayılmasına səbəb olub. Bakı Nəqliyyat Agentliyi isə məlumat yayaraq həmin şəxsin Bakubas MMC-də işləmədiyini və bunu paylaşım xətirinə etdiyini bildirib. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.